Şey danışmaq istəyirəm, biz bunlara xanımla yazanda mən Şəfiqə Axın'da bizim gözəl sənətkarımız, böyük bəstəkarımız, karifeyimiz Şəfiqə Axın da var, deməli onun musiqini yazmışdı və biz Cavanşir Quliyev evində, deməli studiyasında yazırdıq onu. Bəli. Və bilirsiniz ki, Adıvan müəllim, şəxsən məsəl üçün, siz oxuyursunuz, sizə artıq bu vərdiş olur və siz gözəl oxuyursunuz. Lakin mən həyatımda birinci və ikinci dəfə oxuyurdum. Aha. Və bu səbəbdən də mən özüm-özümdə məşq edirdim evdə ki, nəsə, bir ortaya bir şey çıxardım ki, mən belə biabır olmayım və gərginlik məndən tər gedir, Allah, hamam dəsmalı çatmır. Şəhqə xanım çox sakit oturub mənə baxır, belə dar sifətindən, belə soyuq gözlərlə baxır mənə. Mən artıq özümlə bir ölmüş istəyirəm. Sonra xanım nəsə məşq edir, variasiyalar, cürbəcür variasiyalar oxuyur, laf mənim belə ayağımın yerə yapışıb ki, mən burada nə eləyəcəm, o yan bu yer. Bir təhər mən oxudum öz yerimi. Mən oxuyandan sonra Şəfiqə xanım desə belə gülümsündü mənə, Flora xanım çıxdı, Flora xanım sonra elə bir Şəfiqə xanım üzünə nur gəldi. Bəh, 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 durdu ayağa, ora bura getdi, baxdı, baxdı. Flora xanım oxuyub qutarandan, mahnını bitirəndən sonra qayıtdı, görürsünüz, böyük sənətkar, gözəl, bax, belə oxuyalar, belə sonra mənə qayıtdı belə, Səndən baş açmadım, o gün gəldim sizə mən. Qapını döydüm, açmadım. Qapını döydüm, bax belə açmadım. Niyə bən? Ona görə ki, bütün yerim hardadır. Gözün orda, burdadır. Kimi gördün, baxırsan, arxan sonca qaçırsan. Gələnin üzünə, gedənin dizinə baxırsan. Birinə söz atırsan, kiminə göz vurursan. Birinin üzünə gülürsən, birinin dərdindən ölürsən. Birinə də gül göndərirsən. Kül mənim başıma, harda olursan bilmirəm. Evə gec gəlirsən, o gün küçədə gördüm. Kimiydi, bax kimiydi, kimiydi, kimiydi. Niyə tutup baxırsan, aç dilindən külgü. Tutduğun işdən utan donjuan. Sən nə deyirsən, vallahi laf dəlisən. Yığdın məni canasən, necə də gülməlisən. Bir yolu bilməlisən, biri bizim qoşumuzdur. Biri də iş yoldaşı, hə? Dostum çox ola bilər, tək gəlsən. Sevirəm səni canım. Özündən demirsən, daşdan yoxsa dənirsən, heç ürəyin yoxdur. Söz verirsən, gəlirsən, səbəbini bilirsən. Haydi deyim, de görüm. Deyir ama, ona görə ki, yufkan dizdən yuparım, saçın saçımdan qısa, dodaqların boyalı, danışığın ədalı, dırnaqların çaynaqdır. Ama xasiyyətin oynaqdır. Harda gəldi gülürsən, nə dost tanış bilirsən, nə qohum tanıyırsan. Günah özündə olur, ayağını qınıyırsan. Bir düşün ki yanıram, səni daşa divara, hamıya qıskanıram. Heç insafın yoxdur. Qara etdin bəxtini. Gəl öylənə, ay mara, buradan sızıb qarmaqam.
da, 1 dolar, abi işte kar.